Salam, əziz Elm TV YouTube kanalının izləyiciləri. Mən Xanlarov Aytaç Fest tədris mərkəzinin riyaziyyat müəllimiyəm. Çox saylı istəklərə nəzər alaraq bu gün yenidən 9-cu siniflərin buraxılış imtahanında qarşımıza çıxa biləcək sualların izahına baxacağıq. İzahımıza keçməzdən əncə hər birinizin nəzərinə çatdırmaq istəyirəm ki, bu kimi sınaqlarla bu kimin Testlərlə siz də imtahanlara hazırlaşmaq istəyirsinizsə, 077 598 3800 nömrəmizlə əlaqə yarada bilərsiniz. Bundan əlavə olaraq isə sınaqların izahına vaxt-vaxtında baxmaq üçün MTv YouTube kanalımıza abunə olub bəyəni, paylaşmağı unutmayın. İndi isə keçmiş suallarımızın izahına Başlayırıq birinci sualımızdan. Birinci sualda bizə yazılıb ki, kublarının cəmi 280 olan iki müsbət ədəddən birinin 20 faizi digərinin 30 faizinə bərabər olarsa, onların cəmini tapın. Baxın, 2 dənə bir a bir b ədəd götürürəm. Yazıram a-nın kubu + b-nin kubu = 280-a. Və bizə deyir ki, birinin 20 faizi digərinin yani 30 faizinə bərabərdir. Yəni a vurulsun 20 bölünsün 100 bərabərdir bə vurulsun 30 bölünsün 100-ə. Burada məxrəclər eyni olduğu üçün məxrəclərin üzərinə xətt çəkib yaza bilərik. A * 20 = B * 30-a və bunları da ən kiçiyədədə qədər ixtisar eləyirik. Hər birini 10-a bölürük. Alınır A * 2 = B * 3. Bu isə tənasübün xassəsindən ortaya çıxır ki, B = 2x-ə a da bərabərdir 3x-ə. Nəcərə alanda x qoyduq? Ona görə ki biz dəqiq bilmirik ədədlər 2 və 3dürmü, başqa bir ədəd, ixtisar olunmuş ədəd də ola bilər axı. Tapdıq a-nı 2x, b-nı 3x gətirib burada yerinə qoyacaqın. 2x-in kubunu, 3x-in kubunu tapacaqın. a-nı yerinə yazırıq 27 x³ üstəcələ b-nin də yerinə 8x³ yazmış oluruq bərabərdirik 280-ə. 27-nin üzərinə 8 gələcəyin. Ondan sonra isə 280-i tapdığımız həmin ədədə böləcəyik. 27-nin üzərinə 8 gəldikdə 35x³ eləyir. Yazırıq bura 35x³ = 280-ə. O zaman x³ də bərabərdir 280-ni bölürük 35-ə. Alınır 8. Biz burdan daha aydın yazıram. x kubu bərabərdir 8-ə. Hansı ədədin kubu 8 eləyir? x bərabərdir 2-yə. Biz x-in 2 olduğunu tapdıq. İndi isə ədədlərin cəminin bizdən soruşur. Yəni 2x-nə 3x-in cəmi eləyir 5x. x-in nə 2 olduğunu tapdıq. 5-i vururuq 2-yə. Cavabımız bərabərdir 10. E variantı. A, ah, 4-cü də E variantı burdadır. 4-cü sualın E variantı imiş. Keçəcəyik indi 2-ci sualımıza. 2-ci sualımızda bizə yazılıb ki, biri digərinin alt çoxluğu olan A və B çoxluqları üçün nA = 10, yəni A çoxluğunun elementlərinin sayı 10 dənə, B çoxluğunun elementləri sayı isə 14 olarsa, A və B çoxluqlarının birləşməsindən əmələ gələn çoxluğun elementlərinin sayı tapın. Baxın, B çoxluğunun elementləri 14-dür, A çoxluğunun elementləri 10-dur və B digərinə alt çoxluğudur. Təbii ki, 10 dənə olan 14 dənə olan A çoxluğu da. Alt çoxluq deyə elə bir çoxluğa deyilir ki, A çoxluğunun bütün elementləri B çoxluğuna daxil olsun. Yəni B-də nə varsa, A-da da o var, yəni eyni çoxluqlardır. O zaman onların birləşməsi elə bizə 14-ü vermiş olacaq. Ona görə ki eyni elementlərdir, birləşəndə heç bir fərqlilik olmayacaq. A-da olan elə B-də var. Kötürüb birləşib ancaq B-nin özünü yazacaq. O da 14 dənə olmuş olacaq. 3-cüyə baxırıq. 3-də bizə yazılıb ki, modulda 2x üstə gəlsin 6-nın ən kiçik qiymət aldığı x ədədi üçün x³-4 ifadəsinin qiymətini tapın. Modulun ən kiçik qiyməti 0-a bərabərdir. Çünki modulun içinə mənfi qoya bilərik, amma biz moduldan çölə mənfi çıxarda bilmirik. Ona görə də yazırıq 2x üstə gəlsin 6 = 0-a. Çünki modulun ən kiçik qiyməti nə imiş? 0 imiş. 2x = -6-ya, x = -3-ə. Bu deməkdir ki x qiymətini və fərqli qiymətini modulən kiçik qiymətini almış olacaq. İndi -3-ü gətirib x³ - 4 ifadəsində yerinə qoyacağam. -3-ün kubu eləyəcək mənfi -27, çıxanda da 4 alınacaq. Mənfi, -31. Cavabımız olacaq C variantı. 4-cü ifadəmizə baxırıq. 4-də yazılıb ki, alfa bərabərdir 2x - 3 dərəcə, beta bərabərdir x + 6 dərəcə, uyğun tərəfləri perpendikulyar olan bucaqlardır. X-in ala biləcəyi qiymətlərin cəminin dərəcə ölçüsünü tapın. Əgər bu uyğun tərəfləri perpendikulyardırsa, alfa beta həm qarşılıqlı bucaqlar ola bilərlər, həm qonşu bucaqlar. Əgər qarşılıqlıdırlarsa bir-birinə bərabər şodularsa cəmi 180 eləməlidir. Ona görə bir dəfə onları qarşı kimi, bir dəfə onları qonşu kimi götürəcəm. Yazırıq burdan 2x - 3 = x + 6-ya. Burdan alınır x = 9. Bir dəfə x-in 9 qiymətini ala bilər. Bir dəfədə yazırıq 2x - 3 + x = 6 = 180. Ona görə ki, qonşu bucaqların cəmi 180 dərəcə olmalıdır. Burdan alınır 3x + 3 = 180. 180-dən 3-ü çıxıb 3-ə böləcəyiniz ximiz də bərabər olacaq 177-ni 3-ə böləndə 59-a. Yəni x 1 dəfə 9 qiymətini ala bilər, 1 dəfədə 9 qiymətini ala bilər. İndi onlar dərəcə ölçülərinin cəmini, yəni 9 ilə 59-un cəmini bizdən soruşur. Bu da elədir 68 Gəls. Sonuncu və açıq sualımıza baxırıq. Bizə bir dənə üçhədli verilib və vuruqları ayırmamız bizdən tələb olunur. E, bu tip e, tapşırıqları vuruqlarını ayırarkən ya ortada verilən, baxın burada 3x verilib. Bu 3x-i parçalamalıyıq. Yəni belə bir ədədin ya cəmi kimi, ya fərqi kimi yazmalıyıq ki, o vuruqlarına ayrılsın, ya da diskriminantdan köklərini tapmaqla tapmalıyıq. Mən indi hər ikisini sizə göstərəcəm. İkisi ilə də məncə tapmaq daha rahat olur. Demək baxın, burada 3x var. Görürsüz? Bu 3x-i yazacam 2x kvadratı üstə gələk 4x - x kimi. Yenə 3x-i verir də bizə. Bir də çıx, -2 var. İndi bunları bir qruplaşdıracam, bunları bir qruplaşdıracam. Burdan 2x-i mötərizənin xaricinə çıxartdıqda alınır x üstə gəlinsin 2. Burdan mənfini qarşıya atdıqda x üstə gəlinsin 2 alınır və bizim vuruqlara ayırmamız olur 2x - 1 x üstə gələnsin 2. Bu da bizim vuruqlara ayırmamızın cavabıdır. Diskriminant vasitə belə həll olunur ki, siz orada x köklərini tapmalısınız. X köklərini tapdıqdan sonra isə əks işarə ilə vuruqlarına ayırıb yazmalısınız. Bu isə bizim sonuncu sualımız idi. Bugünlük bu qədər əziz izləyicilər, ümid eləyirəm ki, bizim bu etdiyimiz sınaqlar sizin üçün faydalı olur. Növbəti sınaqlarımızda, suallarımızda, dərs sahələrimizdə hansı dərsi görmək istəyirsinizsə, mütləq rəy bölməsinə qeyd edilin ki, biz həmin dərsləri izah edib sizin üçün kömək edək. Çox sağ olun, sağlamlıqla qalın. Hər birinizə imtahanlarda uğur arzu edirəm.